Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonuna kadar baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev sot yarım torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Yerləşdiyi yer Sabunçu rayon Zabrat Məhəmmədi yoldu. Mərkəzi yola da yaxın məsafədədir. Qiyməti 52 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10'dur. Girişdə sağ tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Dəhlizin sonunda sağda bir otaq. Dəhlizin sonunda hamam və sanitar qovşaq ikisi birlikdə. Evin qiyməti 52 min manat. Dəhlizin sonunda solda ikinci yataq otağı və burada mətbəx. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda. Mərkəzi yola yaxın məsafədə sot yarım torpaq sahəsində 3 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 52 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.